Sabunçu polisinin bir elanını diqqətinizə çatdırıram. Şəkildə gördüyünüz 39 yaşlı Əliyev Aydın Nazimoğlu 28 oktyabr saat 17 radələrində yaşadığı Sabunçu rayonu Maşlağa qəsəbəsi Xanlar küçəsindəki evdən çıxaraq bir daha geri qayıtmayıb. Onun boyu 178 sm, orta bədən quruluşlu, saçlarının rəngi qaradır. Aydın Əliyevi görənlərdən Sabunçu rayon polis idarəsinə və ya Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat vermələri xahiş olunur. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Soyuq silahların ekspertizası. Gördüyümüz bu predmet internet vasitəsilə məişət təyinatı olan predmet kimi sifariş olunmuşdur. Qanunsuz it döyüşləri təşkil edənlər. Çığır, gətmişdik boğuşdurmağa, bu düzün deyil. Sabunçu rayonunda ər özündən 8 yaş kiçik həyat yoldaşını bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirib. Qadının meyti kirayə yaşadığı evdən aşkar edilib. 23 yaşlı Ləman Ələsgərovanın üzərində xəsarətlər olan meyti noyabrın 29-u saat 13 radələrində kirayə yaşadığı Sabunçu rayonu Pirşağı qəsəbəsi 20 yanvar küçəsində aşkarlanıb. Araşdırmalar zamanı məlum olub ki, Ləman Ələsgərova həyat yoldaşı 31 yaşlı Şəhriyar Ələsgərov tərəfindən bıçaqlanaraq öldürülüb. Qonşuların bildirdiyinə görə Şəhriyar Ələsgərovla xanımı arasında ailə münasibətləri zəmində münaqişə yaranıb. Nəticədə əri Ləman Ələsgərovaya əvvəlcə öz qapılarında bıçaq xəsarəti yetirib. Yaralı qaçaraq qonşuya xəbər vermək istəyib. Qonşunun qapı zəngini bassa da kimsə eşitməyib. Onun ardınca qaçan Şəhriyar Ələsgərov burada da ona bir neçə bıçaq zərbəsi endirib. Gördüm ki, qız orada qalıb, ağzında qan içində, əlində qalıb, belə yaxın gəlmədim. Çünki polislər dolu deyir mən. Polislər də burada hamısı. Yaxın gəlmək mümkün deyirdi. Skorpomuş gəlmiş, təcili yardım. Polislər. Yaralı aldığı xəsarətlərdən oradaca ölüb, cütlüyün 3 az yaşlı qız uşağı qalıb. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Şəhriyar Ələsgərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Yol nəqliyyat hadisələri ehtiyatsızlıqdan baş verən cinayət sayılır. Bəzən cinayət niyyətini gizlətmək üçün qəza səhnəsi yaradanlar da olur. İsmailidə sürücü ədavətli olduğu şəxsi və onun qohumunu avtomobillə vurub. Hadisə anının görüntülərini təqdim edirik. İsmailli rayonu, noyabrın 28-i, saat 16:40 radələri. VAZ-2107 markalı avtomobilin sürücüsü yolun əks istiqamətinə çıxaraq səki ilə gedən iki piyadanı vurub hərəkəti davam edir. VAZ-2107-nin sürücüsü Fazil Ağamirzəyev polis əməkdaşları tərəfindən saxlanılıb. Araşdırma zamanı məlum olub ki, Fazil Ağamirzəyev avtomobillə vurduğu rayon mərkəzi xəstəxanasının terapiya şöbəsinin müdiri Elçin Abbasovla ədavətli olub. Fazil Ağamirzəyev idarə etdiyi VAZ-2107 markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən əvvəlcədən aralarında mübahisə olan Elçin Abbasov və onun qohumu Rövşən Əzizovun yolun əks istiqamətindəki piyada səkisində hərəkət etdiyini görüb və nəqliyyat vasitəsini onların üzərinə sürüb. Nəticədə hər iki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı İsmailli rayon polis şöbəsində Cinayət Məcəlləsinin 127.2.3 qəsdən sağlamlığa az ağır zərər vurma, ümumi təhlükəli üsulla və ya xuliqanlıq niyyəti ilə törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. Fazil Ağamirzəyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Əgər elan olunan ittiham sübuta yetirilərsə, Fazil Ağamirzəyevi 1 ildən 3 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 1 ildən 5 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir. Göygöl rayonu ərazisində qanunsuz olaraq it döyüşdürən şəxslər müəyyən olunub. İtlərin sahibləri həbs edilib. Xatırladım ki, ötən ay Göygöldə it döyüşləri üzrə ölkə çempionatı təşkil edən şəxslər də saxlanılmışdı. Kəlbəzər rayonunda qeydiyyatda olmaqla Göygöl rayonunda yaşayan Məftun Hüseynli, Nofəl Hüseynov və Göygöl rayon sakini Samir Nəbiyev qanunsuz olaraq özlərinə məxsus itləri döyüşdürüblər. Həmin şəxslər saxlanılaraq polis şöbəsinə gətiriliblər. Nofəl Hüseynov ifadəsində deyib ki, itləri pul müqabilində döyüşdürməyiblər. Məhz məqsədimiz yoxudur, boğuşdurmağa gətirmişdik, məhz məqsədimiz yoxudur. Yəni, bu əməkdaşlar da gəldi, bizi gətirdi bura. Digər saxlanılan Samir Nəbiyev isə istintaqa düzgün ifadə verəcəyini bildirib.
Çığır getmişdik boğuşdurmağa, bu düzün deyim. Bunun için oferin içi yeki olduğuna göre boğuşdurmamışam. Getmişdik ora, əməkdaşlar da gəlib, polis əməkdaşlar da gəlib, bir yerdə olmuşam ben. Gəlib bizi tutub getirilir, şu. Boğuşdurmaqda məqsədiniz ne olur? Heç bir şey, pul zad olmuyor, deyilir bir. Saxlanılan şəxslərin barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə saxlanılan şəxslər 10 gün müddətinə inzibati qaydada həbs edilib. Faktla bağlı araşdırmalar davam edir. Xatırladım ki, bu Göygöldə keçirilən ilk it döyüşü deyil. Oktyabr ayında rayon ərazisində it döyüşləri üzrə ölkə çempionatı təşkil edən şəxslər də saxlanılmışdı. Döyüşləri təşkil edən Gəncə şəhər sakini Rəşad Ələsgərov, Hüseyin Mirzəyev, Vasif Ələsgərov, Hüseyin Məmmədov və Yasin Qarayev orada iştirak etmək üçün hər bir itin sahibindən 200 manat, tamaşaya gələnlərdən isə 5 manat pul alıblar. Qanunsuz çempionat təşkil edən şəxslər barədə qanuna müvafiq tədbirlər görülüb. Silah canlı qüvvənin və digər obyektlərin, texnikanın, tikillərin məhv və ya zədələnməsi üçün nəzərdə tutulan qurğudur. Silahlar iki yerə bölünür, atəşli və atəşsiz. Bugün söhbət açacağımız silahlar atəşsiz, yəni soyuq silah və onların ekspertizası barədə olacaq. Bu ekspertiza Məhkəmə Ekspertizası Mərkəzinin Ballistik və Trasoloji Ekspertizalar Şöbəsində həyata keçirilir. Bildiyimiz kimi Cinayət Məcəlləsinin 228.4-cü maddəsində soyuq silahları əldə etmə, daşıma və gəzdirməyə görə cinayət məsuliyyəti nəzərdə tutulmuşdur. Baxış və axtarış zamanı insan üzərindən götürülmüş predmetlər, eləcə də idxal zamanı sərhəddən götürülən predmetlər, demək, predmetlərin soyuq silah olub-olmamasını müəyyən edilməsi məqsədi ilə mərkəzi ekspertizalar təyin olunub. Bu ekspertizaların böyük bir hissəsi yerli polis qurumlarından, Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsindən təyin edilir. Bildiyimiz kimi xidməti və mülki silah haqqında 30 dekabr 97-ci il tarixli qanunun 3-cü maddəsinə əsasən ölkəmizdə bir sıra soyuq silahların, o cümlədən ov silahlarının, nunçakların, əl işliklərinin dövriyyəsi qadağan edilmişdir. Hansı silahın xidməti və mülki silah haqqında qanunun 3-cü maddəsinin təsir dairəsinə düşməsini ekspertiza müəyyən edir. Predmetin soyuq silah olması birbaşa onun təyinatından asılıdır. Soyuq silahlar küstar və ya zavod üsulu ilə hazırlanmasına görə fərqləndirilir. Zavod üsulunun özü də bir sıra müəyyən kriteriyalara görə təsnifat aparılır. Döyüş silahları, ümumi təyinatlı ov silahları və təsərrüfat məişə təyinatlı silahlardır. Bu sonuncu göstərdiyimiz turist bıçağı hesab olunur. Bunlar zavod üsulu hazırlanandır. Bəzən isə soyuq silahlardan zavod üsulla yox, kustar üsulla hazırlanır. Bunların təsərrüfat təyinatı yoxdur. Bu silahlar kustar üsulla hazırlanmış bıçaqlardır. Bundan əlavə, bıçaqlar təsnifatına daxil olmayan, amma soyuq silah hesab edilən bir sıra digər əşyalar, predmetlər də mövcuddur. Bunlara misal olaraq 5 barmaqları göstərmək olar. Soyuq silahlar ekspertizaya yalnız qanunsuz əldə etmə və gəzdirmə cinayətləri ilə bağlı deyil, eyni zamanda xəsarət yetirməklə bağlı da tədqiqata göndərilir. Xəsarət yetirilən zaman, əgər xəsarət soyuq silahdan istifadə etməklə yetirilmişdirsə, istintaqı əhəmiyyət kəsb edən məsələ onun üzərində əl barmaq izlərinin olub-olmamasının müəyyənləşdirilməsidir. Bu zaman onun daktiloskopik ekspertiza təyin olunur və tədqiqata təqdim edilmiş predmet üzərində insan əl izlərinin olub-olmaması avadanlığımız vasitəsilə müəyyən etmək mümkündür. Bəzən insanlar xarici ölkədə olanda və ya internetdə bəyəndiyi əşyanı alır və ya sifariş edir. Həmin əşya ölkəyə idxal olunan zaman onun soyuq silah olub-olmamasını müəyyən etmək üçün gömrük tərəfindən ekspertizaya təqdim edilir. Soyuq silahlar qeyd etdiyim kimi vurucu, deşici, kəsici, zədələr yetirmə xüsusiyyətinə malikdir. Gördüyümüz bu predmet internet vasitəsilə məişət təyinatı olan vasitə kimi, predmet kimi sifariş olunmuşdur. Məişətdə ət döyən kimi bunun xüsusi, yəni internetdə reklamı getmişdir. Lakin predmetə ümumi baxış keçirdikdə bunun soyuq silah olduğu müəyyənləşdirilir zədə yetirmə xüsusiyyətinə görə. Tədqiqata təqdim edilmiş predmetlərin tiyəsinin qalınlığı, möhkəmliyi, bəkliyi, zədə yetirmə qabiliyyəti, tutma hissəsindən, dəstək hissəsindən quruluşu və digər əlamətlər götürülür. Tiyənin qalınlığı ölçülür. Tiyənin qalınlığı soyuq silahlar üçün nəzərdə tutulmuş ölçülərə uyğun olduqdan sonra avadanlıq vasitəsilə onun möhkəmliyi yoxlanılır.
bıçaq və ya soyuq silaha bənzər əşya sifariş verərkən satıcının sözlərinə etibar etməklə yanaşı, həm də yoxlayın. Əgər ekspertiza gətirilən əşyanın soyuq silah olması barədə rəy verərsə, işin hallarına görə istintaq orqanı faktla bağlı cinayət işi də başlaya bilər. Qanunla üz-üzə qalmamaq üçün çalışın mütəxəssislə məsləhətləşin və ya bu tip əşyaları ixtisaslaşmış mağazalardan əldə edin. Çünki qanunu bilməmək məsuliyyətdən azad etmir. Belə, bugünlük və bu həftəlik bu qədər. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin bazar ertəsi saat 00:05-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.